Bir daha mı ya? Salam aleyküm. Allah'a göre de çok sağ olun. Baltı, benim uğurlar size arzuluyorum. Bütün kolegaları ben davetliyorum. Çünkü büyünleri ve bundan sonra daimi Bizim maraqlı söhbətimiz davam edəcəyimdir. Aleyküm salam. Esas bizim tamaşaçıları Aha. salamlayaq. Səsim yaxşı. Moskvadan огромный salamlar gönderirler. Kardeş. Aleyküm salam. Çok şadıq. Belə de ki, Moskva tək yox. Rusya dövləti bərbəliyidə son 5 ilə kosmik olan qədər inkişaf elədi. Ve benim hakikaten olan ustalarına ahbaklılığım var. Ve ümidim ki biz Azerbaycan'a Türk ve Moskva olan medeniyeti, servisi ve kulluğu biz Bakı'da o desteği kaldırabiliriz. Günay Hanım da salam edin. Çok çekmeye, zamanı çok incitmeye. Eğer sualınız varsa İlhan Bey, biz bir Bu pantolonlar ve pantolon Maşallah sizde bilgi, savad, kifayet kadar var. Çok sağ ol. Ama pantolon ve undercut biz el vursak bu ne derecede derin, maraqlı bir tematikadır. Pompadur mesela ben maraqlı bir zagatokla size ilgili göstereceğim. Pompadur ve undercut tarihleri hardan geldi? Neşe büyüktü, neşe derindi. Bu niye mənə geldi ki siz mənə bir de dəvət edirsiniz? Ve çıkmak olsa da onu da mütləqdə maksimum informasiya verim. Pompadur ve undercut bütün ustalar öz texnikasına göre yaxınlaşırlar. Ama fərqin tuta bilmirlər. Pompadur saç düzümü tarixi gedir 17. əsrə Markiza de Pompadur. Gedir. Çıxır xanıma ki birinci Zadəgan kralın görüşdüyü bir xanımı idi ki birinci özünə saçını ki bütün saçlar yuxarı qalıb bura topaz yığılır. Və 50-ci illərdə belə parlaq simalardan biri mən sizə bir maraqlı şəkillər göstərim. Rock and roll Elvis Presley. Onu indi rock and roll şahı deyirlər. O özünü moda saldı. Bu onun nümunəsidir. Bu 50-ci illərin şəkilidir. Elvis. Fikir verin. Telisəsi, yan zonaları hamısı üzü yuxarı baxır. Və burada da ən sadədir onun təzən gənc yaşında əskərlikdən təzə qurtaran bir zamanda. Fikir verin. Pompadur budur. Və Pompadurun nümunələri də var və müasir Pompadur, 50-ci ilə Pompadurudur. Bəs müasir Pompadur nədir? Və bu bir. Gündəlik bu iki. Bunu evdə düzeltmək olur. Bunu bu saç düzümü bərbərlər düzəldir. Ve belə deyək ki, iki verir. Ne dərəcədə abiyum verilir yuxarı zonaya? Fade ile işlenir. Necə aşağı fade? Klasik sayığı. Ve orta agresif, orta middle fade, medium fade gedir Bir de buna. Çok özür dilerim. Güzel, çok özür dilerim. Sağ olun. Ve pompadur saç düzümü fikir verin o derecede maraqlıydı ki pompadur ortaya çıkardığından sonra aha, maraqlı salamlar. Her vaxtınız xeyir. Bize Altay yazın. Aleyküm salam. Sağ olun.
Eğer suallarınız varsa, neyse maraqlı bir bilmişsiniz, sizi vaxtımız məhdud olur. Çalışırız, sizə açıqlayaq. Hətta o dərəcədə bu saçını pampadırdı ki, Rusiyanın imperiyasiyası yetkiliyeti bu saçını özünə götürmüşdü. Biz de bu saç düzümü sorun çok inkişaf elədi. Saç düzümler xanımlarda o orta əsrlərdə 17-18'də Rokoko ve yadından çıxdı. O saç düzümler ki o belə saçı yuxarı kaldırıp cürbəcür formalar eləyirdilər. İndi də bizim İranlı Rəzən Studio qarışdı. Biz qayıdaq onda undercut'a. Bəs undercut'ın tarixi nədir? Ancak çok maraqlı ondan oldu ki, bu hərbi saç düzümüdür. Əsasən də bu Amerikalılar bu moda saldılar. Amerika hərbiçilər bu moda saldılar. Və o vaxtı müharibədə saç üstü kosmetika zabitlər əskərdə var idi ya yox idi? Yox idi. Və onlar neynə saçı effekt verib yatızdırırdılar arxaya və hətta effekt, gel effekti verirdiler. Hiç otlatmayacaksınız. Adı maşın yağı, solidol yağlarından saça vurup ve bu effektleri verirdiler. Ben size undercut saç düzümü ondan da qədimi, hatta təsəvvürlüyün ki 1922 ilin bu tarixleri hep danışmıyor. Çünkü bu tarix bu kadar maraqlı değil. Ama gör bakın, həmin bu saç düzüm tanış geldi mi size? Şimdi bütün gençler özde bu fikir verin maksimal hikfeytti bu maksimal ahırı özde bu vaxtı elektron alet yok idi. Sersa danışmalar aletlerle kesildi. Bak fikir verin formalara. Bunlar Hitler Jung'un geç Hitlerçiler. Bəli, bəli. Film yarış Brad Pitt'in kinosunda bizim de biz izleyicimiz dəstək oldu bizə. Yazdı tamamıyla. Orada çok güzel Brad Pitt parlak bu undercut saç düzümü siması olmuştu. Orada tankist idi. Saçı həmişə yağlı, tam dəqiq arxaya idi. Herhalde o vaxtı nə briyalin, nə gel, nə sarı yox idi muhalif. Bu fikir verin. Gənc gitletilir. Bu da sizə şəkil. 45-ci ildə Nemes olan zabitleri tutsaqlarının saç düzümlerine baxın. Həmin indiki saç düzümleri siz tanıdınız mı? Evet. Ama indi dikkat verin, fikir verdiniz. Bu 45-ci il. İndi eyni de çok maraqlı bir tarixi şəkil məsəl tapıb göstermek istedim. Təsəvvür edin ki, bu şəkil indi sizə göstereceğim. Bu nədir? Bu 45-ci ilə qədər Nemes, daha doğru Alman zabitler için Bərbərxanada katalog idi. Fikir verin saç düzümlerine. Həmin undercut tanış geldi mi? İndiki biz dün de elədiyimiz undercut. Fikir verin. Bresiyel. Təsəllin ki bu şəkil zabitler için, Alman zabitler için divarda var idi. Və girirdiler, baxırdı, barmaq olur ki mən saç düzümü istəyirəm. Və Bərbər bu katalog şəkiliyle onların saç düzümü verirdi. İndi İlham Bey, bu kısa məlumatdan onların texnikasını biz danışa bilərik, ama qorxuram bizim vaxtımız məhdud ve cəmatı çok incitmək istəmirəm. Pampadur ve undercut fərqini siz başa düşürsünüz, siz mənə deyin. Nə tutdu siz mənim danışığımdan bugünkü dəstlikdən? Siz nə başa düşdünüz? Nə? Belə deyim də, bu saçların çok sağ olun ki, ama mən təklif edirəm ki, növbəti dörd qismət olsa, biz undercut ve pampadur saç kesim qaydanı da əzbərli. Bunlar, mən ilk dəfə Azərbaycanda təhsil nazirliyində, mən diplom üzrə imtihan verəndə, orada bunu izah eləmişdim ki, bunlar saç kesimi 70-90%'a qədər oxşardır. Ama onun fərqi var. Neye göre oldu ki, peşəkar kocaman ve gənc ustalar kim bu saç düzümü? Pampadurda necə oldu ki, tel yatır, undercutda yatmır. Bu bir fərqi. İkincisi, undercutda nə icaza verilir, pampadurda icaza verilmir. Neye göre undercutda agresif xəttlər, riski keçid, necə mən sizə şəkillərdə göstərdim. Məsələn, bir tapım. Məsələn, bu şəkilə baxın. Undercutda riski keçid eləmək olar.
Pompadour'dasa sapsan göstereceğim. Taptım. Pompadour'dasa riske agresif hareketler eleme olmaz. Pompadour yumuşak olmalı. Undercut'ta arkada saç hatta sallanabilirse Pompadour'da fikir verin. Makuşka zorlaşır. Yumuşak getmelidir. Fikirin üstünlüğü ancak tel zonasına verilir. Undercut'tasa üstünlük cemi bütün üst kapak zonasına üstünlüğü verilir. Aha bizde sual var. Ha, rakip fade birinci fade bu derbi yavaş yavaş sönüyor ama çok ustalardan ben soruşanda ki neçe saç düzümü bilirsiniz İlhan Bey, İlhan Usta. Siz de bir onu demek istedim. Hamı deyir ki, mən fade saç düzümü eləyə bilirəm. İş ondadır ki, saç düzümü fade adında belə saç düzümü yoxdur. Fade iş prosesin adıdır. Rus dilində Sovet vaxtında ona nanet deyirdilər. Məsələn, biz götürək, aha, görək mi alınacaq, mi tapacaq, de, tapdım. Ha, bu saç düzümü. Ha, bu saçı, bu fade işləni be. Bu işlenir. Bu fade ile işlenir. Açık. Bu fade ile işlenir. Aha. Ters gösterdim. Bu fade ile işlenir. Hı hı. Burada fade var. Burada fade var. Bu eyni saç düzümüdür. Ha? Bu eyni saç düzümüdür. Evet. Yok. Yok. Bu saç düzümü size adını dinleyeceğim. Kim yazabilirsin mi hediye verebilirim. Fetler neyin xeyri mən bilmədim fetler nəşid işlənir əsasən çox adam bilir 3 növ fet ingiliscə deməyəcəm çünki aşağı, orta, yuxarı amma əslindən 2 dənə də əlavə fet var temp fet və fake fet. İnşallah növbəti dəşikdə mütləq biz bunu keçəcəyik. Biz əsasən undercutla pompadour fərqləri biz eləmişik. Əgər bu fərqlərinə görə, saç kəsimə görə suallar varsa, deyin. Əsasən də bu saç düzümü pompadoursa. Bu çox gözəlidir, bu işlənsin temp fade-lə. Bu nə aşağı, nə orta, nə yuxarı deyir. Temp fade-i açacaq, o nə? Ayrı bir suallar varsa İlham Usta. Buyurun. Açın diyeyim. Ben de size çok teşekkür ederim. Allah sizden razı kalsın. Çok sağ ol ki korkmadan müracaat ediyoruz. Neyse göre çekinirler çok gençler. Neyse göre utanırlar örgənməyə. Evet. Gelin davet edin. Kimse sualı var. Açsınlar debatları. Gələcəkdə bəlkə belə deyək ki, bir yarışmalar açaq. Mən istəyərdim məsələn, hətta qismət olsa bir model istəsəm, bir 3-5 dəqiqəli bir high tattoo dərsi keçək. Saqqalı modelləşdirmə yaxud saqqalın ən çətini indi itib o, onu mütləq qaytarmalısınız. Üzü ürgücdə tərəş etmək. Nəyə görə o yoxdur? Çünki gənclər örgənmək istəmir və yaxud qorxurlar örgənməyə. Nəyə görə saqqal dərbə mindi, dost tanış saqqal qıxdırmaq istəmir, bunun da imkan yoxdur örgənməyə. Yox. Üz qıxmağa uşaq üz istəyirəm, cavan olmasın, orta yaşda, yuxarı yaşda. Əmmələriniz var, dayılarınız var, babalarınız var. Müraciət edin, 5 gün onlarda. Onlar heç yox sizə yox deməyəcəklər, əgər siz sənədə inkişaf eləmək istəyirsinizsə. Heç yox sizə yox deməyəcəklər. Və onu belə deyək ki mən kömək eləyərəm bir informasiya verərəm və bu hədiyəni məndən heç kim qazanmadı növbəti söhbətdə mən bu növbəti bir təzə bir sual verərəm gəlin onda o xətin adını açaq İlham bəy siz o xətini bilirsinizmi bir də göstərin xətdən danışıram. Boğazla geçen aşağıdaki saçların adı çok sadedir. Necə fikirləşirsin? Onun adı nədir? Nesin ağlıma geldi?
Yaxşı. Verəcəm, siz tapın. Bunun adı nədir? Bunun adı nədir? Varatnik, köynəyin bu varatniki. Bunu çıxan bağlayanda nə alınır? Varatniksiz boğazı bağlayır. Və o alınır, adı olur varatnikovi kan. Bax, varatnik. O adı varatnikovi, varatnik xəti. Və gələcəkdə biz, əgər nəsə olsa, saqqal modelləşdirməni biz araşdırmaya başlasaq, nə dərəcədə varatnik kantı bilmək lazımdır. Nə onu tüklü boğazı saxlayanda, ya qırxanda hansı effekt verir, hansı üstünlük və yaxud əksinə zəif tərəfini göstərir, onu düzgün vurmayan. İmiş saqqalında onu hətta çənənin altında da vermək olar, kəsmək olar dar saqqallarda. Onu atların da deməyəcəm ki, sorun maraqlı olsun, söhbəti gənclər də qoşulsun. Gənclər də sizi, sizdən nümunə alınlar, çox sağ olun bu ilk belə addım atdınız. Bu varatnik xətindən mütləq cəmat məlumatlanmalıdır. Sonra da var arxa xəti. Çox adam onu vurur, dairə verir, yazır, amma onu aqressivləşdirmək olar onu. Gənclərdə aqressiv saqqal çox gəlsən gəlir. Burada yazılıb. Aha. Fərxat yazılıb. Aha. Baba çox yaxşı sual verdilər. Bu xət ucundan aşağı olmalıdır. Yoxdur elə bir söz. Mənə yaxınlaşırlar ki, usta, Bakınbart mənə qısa orta uzuna yaraşar. Usta, mənə tel yaraşar, yaraşmaz. Usta, mənə bığ yaraşar, yaraşmaz. Siz də bir anlar sualınız, mənə uzun saqqal yaraşır. Bizim onu dinləyə ixtiyarımız yoxdur. Onu cətkə yoxlamaq lazımdır. Bir dəfə siz bərbərə xahiş edirsiniz ki, biraz qrafik xətdən aşağı saxla. Şəkil çəkdiniz, yatdı qaldı. Genəlsə xahiş edirsiniz ki, bəs onu xətin üstündə saxla. Sonra növbəti də ayrı bir saqqal dəyişəndə yuxarıdan vurun. Və sizə özünüzə komfort. Ən vacibi olan söz sizə komfort olduğu zaman siz bilirsiniz ki, o saqqal sizindir. Və yaxşı olardı ki, ancaq sizin yaxınların, sizin sevdiyən arasında fikir. İki növ fikir var. Evə ilk dəfə bərbərdən gələndə iki növ hərəkət var. Bu nədir? O demək ki, bəyənmədilər. Vav, nə qəşənsə bəyəndilər. Ya, bu imicdə saqqalın, deyilmək saqqal. Sadəcə yanında çörək yiyirsiniz, televizor baxırsınız, dostlarla oturursunuz. Kim gördü, fikrindisi. Və mənfi olsa mənfi deyəcəklər, müsbət olsa müsbət deyəcəklər. Hər kəsin gölgə özünə görə də ona yaxşı olardı ki, belə deyək ki, necə deyək ki, imic, modu sevən insanlar. Bəzi insanlar var ki, ömrün boyu bunu görür və mənə bu qəbuldur. Yox, sənə qəbuldur ayrı. Mən özümə bunu istəyirəm ayrı. Əgər bana İlham Bey, siz özünüzə uzun saqqal, beard full saqqalı siz özü yaraşdırırsınız, siz cət eləməlisiniz. Amma uzun saqqal deyəndə evdəkilə gəl qulağa deyək ki, İlham, balam, istəmirəm də belə saqqalı, mən sənə yaraşdırma. Əlbəttə biz gözəl anamızı xətrinə dərhal onu qırxacaq. Nə olsun istəyirsən? Amma evdə əzizimiz var, evdə gözəlimiz var. Onlara görə yaşayırıq, onlara görə nəfəs alırıq biz. Onlara hamıya can sağlıyor. Diskomfort, komfort, risk bu sözləri imici qatmaq lazımdır və məsləhət imici görə verəndə bu sözlərdən mütləq eləmək lazımdır. Siz əgər gələcəkdə, mənə deyirək ki, sən stilistə, xeyr, mən stilist deyirəm. Mən bərbərəm. Mən ustayam, mən dəlləkəm, mən çirülükəm, mən burada bəyəm, mən Barbie Street-əm. Sadəcə, əgər mən işimi öz texniki tərəfindən yaxşı bilirəm və mən gördüm bucaq altında müştəliyə məsləhət verə bilirsəm, o demək ki, mən istəyirəm. Mən sadəcə peşəni və peşəmə görə təcrübəm məndə var və peşəmi sevirəm və ona görə vuruşuram. İnşallah, çox istəyərdim ki, var sən kimi gənclər öz sənə görə vuruşsunlar, mən uğurlar arzulayım.
İnşallah kısmet olsun bir şey. Çıxar. Hansı zaman yazsın desin ki bize falan vaxtı maraqlıdır. Bize falan tema maraqlıdır. Tarih, problemler, hansı baş problemleri. İndiki pandemiya vaxtında neye göre onunla bir tutan insanlar neye göre saçma problem olur? Ben onun maalesef demeyeceğim. Ama diyeceğim ki, həqiqətən də koronavirus bəzi insanlarda immun dağıdan da dəri və saç kötüklərə əziyyət çəkir. Və onu necə qabana almaq mənim ixtiyarım yoxdur deməyə, biz onu dəri dövrəl həkimlə. Varsa, həqiqətən maşallah, həmçinin İlham bəy. Çok sağ olun. Dostlar tanışına fikirlerini bölüşürler. Ama ki altı pazar onlar çok seviyor. Bak ki el vurmayaq. Eğer imkanınız varsa İlham Bey, haberliyin mənə. Yakta içileri, babu baxları çıxaq. Olur. Çok teşekkür ederim. Cəmata verək informasiya. Kimin nə bilmədiyi yerler varsa. Mütləq gənc bərbərlərə motivator olaq. Bu gözəl bir şey. Mən bəyənirəm. Mən dəfələrlə demişəm. Mən sosial proyektlər keçirdəndə həmişə demişəm ki, sənədləri axtarsanız, onlardan birini də bərbər fikirləşin. Bərbərlik birinci mədəniyyətdir. İkincisi, bir balaca savadlar. Bir balaca tarixdən bilmək lazımdır. Bir balaca lazımdır. Müasir trendləri bilmək lazımdır. Kimisə maşında yaxşı başa çıxır, kimisə kosmosdan yaxşı başa çıxır və müştərilərlə o söhbət edə bilir. Çok sağ ol İlham Bey, İlham Usta. Görüşene kadar inşallah. İnşallah. Sağ olun. Görüşürüz. Siz de izleyin. Eğer direkt kim benim nömrəm, bilin nömrəm, kim salon nömrəsi, bir salon nömrəsinə və yaxud da direkt yazın. Gələcək temalarda mütləq izleyin. Açaq, söhbət danışaq və gələcəkdə gənc bəlbələr maraqlıdırsa, qatılsınlar söhbətə, canlı qatılsınlar, özlərini tanıdım eləsinlər və əgər onlara maraqlıdırsa, nəsə təzə bir şey öyrənməyə və yaxud bilirlərsə, nəsə bilir ki, biz bilmirik, gəlib burada bölüşsünlər. Hamı uğurlar, görüşənə qədər.